Milli Məclisin deputatı, Parlamentin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin üzvü Rafael Cəbrayılov deputat vəsiqəsini borca görə girov qoyub. Yeni Sabahın məlumatına görə məsələ ilə bağlı Tərana Fətəliyeva danışıb. İddiaçı deyib ki, onun deputatla qohumluq münasibətləri var. Tərana Fətəliyeva həmçinin qeyd edib ki, 300 min ABŞ dolları tək onun deyil. Stat, biz Binəqədidə ev almışdıq. Rafael Cəbrayılov dedi ki, həmin evləri satın, pulunu mənə verin. Tikinti biznesi ilə məşğul olduğunu deyərək bizi də bu işə cəlb etmək istədiyini dedi. Biz də evləri satdıq. Qardaşım iki qarajını satdı. Bir neçə nəfərdən pul toplayıb verdiyi Rafael Cəbrayılova. O Binəqədədə Gənclər Şəhərciyində binalar tikirdi. Qardaşı da onunla bu biznesə şərikdir. Biz buna görə inandıq. Lakin sonradan bizə məlum oldu ki, o bizi aldadıb. Həmçinin borcu almaq üçün onun qapısına gedəndə gördüm ki, bizim kimi başqa adamlar da var. Onun sözlərinə görə Rəfail Cəbrayılov yaxın qohumlarından da 300 min manat alıb. Həmin pul da indiyə qədər qaytarılmayıb. Borc üçün gedəndə bizi təhqir edir. Ölkə rəhbərliyinin adını hallandırır. Deyir ki, evləri ona vermişəm, gedin ondan tələb edin. Biz deyirik, axı pulu sənə vermişik. Neçə nəfər adam böyük məbləğlərdə pul verib ona. O isə deyir ki, mən 3 milyon verib deputat olmuşam. Siz mənim kariyerama zərbə vurursunuz, deyə Tərana Fətəliyeva deyib. İddiaçı Rafael Cəbrayılovun deputat vəsiqəsini girov qoymasından da danışıb. Vəsiqənin biri məndə, biri də rəfiqəmdədir. Üçüncü və dördüncü çağırış deputat vəsiqələrinin əslidir. Vəsiqələri zəmanət kimi qoymuşdu, deyə iddiaçı bildirib.